Deməli, Bilasvarda kifayət qədər və respublikada kifayət qədər narkotik gətirilir və narkotiklər bizim qohum, əqrəbələri, yeni yetmələrimizi körləyir. Bu milləti. Və bütün narkotikin keçirilməklə başçılıq eləyən bilavasitə el arasında kontrabanda işçiləri deyilən qanunu qaçaqmalçılıq üzrə mütəxəssislərdir. Bunu istər İranda, istər də bizdə el arasında bu söhbətlər gedir. Hər hansının 3 mərtəbələr villaları və tank boyda maşınları tutulanda satmaqla və yaxud da əmək haqqından əmələ gələn deyil bu. Xahiş edirik bunlar analiz olunsun və insanlar tərəfi və bu sübuta yetirilsin. Və insanlara əziyyət verib fikirləri digər yerə yönəldirlər. Öz işlərini görməkdə davam edirlər. Bu ancaq burada məqsəd bizi incitmək yox, fikir yayındırıb, mütəxəssislərin fikrini yayındırıb, öz işləri, qara işləri yerinə yetirmək. Tutulanlar da 20 gündən sonra təzə zıvaniyə ilə qayıdır üstümüzə. Qarda kütləvi narazılıq formalaşdırırlar. Bilmirəm kimə xidmət edirlər, kim üçün işləyirlər. Ən yaxşı variantda da deyirlər, yığırsız. Mən sizə qulluq eləyirəm. Bunlar isə kimə qulluq elədiyi bilinmir. Niyə bilinmir, bilinir. Bunların da yığılan kimi deyir sizi qara qüvvək müxalifətə adlandıracaq. Bir dəqiqə gözləyirsən, qısaca bir şey deyəcəm. Utancın ki, bu rəhbərlik utansın, xəzərət çəksin ki, mən bu halda yükdaşıyıram, Allah onun balalarına qismət eləsin. Amin. Bu şəkildə mən yükdaşıyıram, mənim sumqamı əlindən alın. Hansı sən vətənbərbərlikdən danışa bilərsən? Hansı torpağa ala bilərsən sən? Hansı torpağa ala bilərsən sən? Sən hansı əlliyə hörmət qoymursan, ziyadəyə hörmət qoymursan, məlliməyə hörmət qoymursan, kimə hörmət qoymursan da sən? Kimi saxlayacaqsan? Bu şəkildə mən 4 tane bala uşaq saxlayıram. Neyinə saxlayıram? Aldığım mənim təqaüd ancaq və ancaq mənim uşaqlarımın çörəyin gücünə hədiyyə edirəm ya. İki kartım var prezidentə qatı pensiya. O da Access Bank'dadır, girovluqdadır. Amma idarə müdürlərinin hərəsinin cəbində 300 lira kart var. Gəlsin birində mənə versinlər şərəfsizlər. Gör bir nəfər adam çıxır. Heç gör bizi qəbul eləyən var, sən dərdi deyəsən. Eləmir də. Gör çıxan var, deyir adam deyir orada duran.